İsmailı'da olan Fransalı qonaqlar öncə Xocalı soyqırımı qurbanlarının xatirəsinə ucaldılmış Ana Harayı abidəsini ziyaret ediblər. Daha sonra nümayəndə heyəti rayonun ən qədim yaşayış məskənlərindən biri olan Lahıca gediblər. Burada qonaqlara qəsəbənin tarixi, mədəniyyəti, incəsənəti və sənətkarları barədə məlumat verilib. Şadam ki, Lahıc və Şəki kimi şəhərlər UNESCO-nun irsi siyasına alınması üçün namizəddir. Lahıc müasir olmaqla yanaşı çox zəngin və qədim tarixə malikdir. Sizin tarixə verdiyiniz dəyər daha çox diqqətimi çəkdi. Lahıc qədim tarixə malik bir yerdir. Hər bir ölkə üçün özünün mədəni, tarixi irsini qoruyub saxlamaq və gələcək nəsillərə ötürmək çox mühümdür. Qonaqlar Ulu Öndər Heydər Əliyev mərkəzində də olublar. Burada onlar Ulu Öndərin həyat və fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən fotolara baxıblar. İsmailı rayon icra hakimiyyətində keçirilən görüşdə nümayəndə heyətinə rayonun iqtisadiyyatı və turizm potensialı, əhalinin məşğuliyyəti barədə geniş məlumat verilib. Hər iki tərəf bir-birinə xatirə hədiyyələri təqdim edib. Daha sonra İsmailı və Elviyan şəhərləri arasında dostluq və əməkdaşlıq xartiyasının imzalanması mərasimi keçirilib. Mərasimdən sonra qonaqlar dostluq parkında ağac əkiblər. Pərvanə Mustafayeva, Səadət Rəhimova, İsmailı.